Yaşat fondu tərəfindən şəhid Şəhriyar Ağamalıevin və şəhid Cəmal İsmayilovun yeni doğulan övladlarının zəruri xərcləri qarşılanıb. Bu məqsədlə analara 1000 manat məbləğində pul təqdim olunub və dünyaya yeni göz açan körpələrin adına 5000 manatlıq hesab açılacaq. Həmin hesaba vəsait fondu edilən yanələr hesabına toplanan məbləğdən köçürülür. Məbləğin üzərinə mütəmadi olaraq faiz toplanılacaq və şəhid övladı 16 yaşına çatdıqdan sonra toplanan məbləği öz hesabından çıxara biləcək. Qeyd edək ki, banklar arasında bağlanan müqavilə əsasən bəzi zəruri hallarda ana həmin vəsaiti daha tez çıxara biləcək həmçinin ana həmin məbləği istənilən valyutaya da dəyişə bilər Xatırladaq ki, fond tərəfindən indiyədək 2745 şəhid ailəsi ziyarət olunub. Eyni zamanda bu günədək 2958 şəxs öhdəliyə götürülüb və onların problemlərinin həlli davam etdirilir. Bundan başqa 491 yaralının müraciəti qeydə alınıb. Ümumilikdə ziyarət olunan şəhid ailəsi üzvləri və yaralıların sayı 12050-dir. İndiyədə Yaşat fonduna 29 milyon 758400 manat vəsait daxil olub. Fonda daxil olan vəsaitin 7 milyon 23047 manatı xərclənib. Vəsaitin qalığı isə 22 milyon 735 min 252 manat təşkil edir. Yaşat fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə Yaşat Qovaz portalı istifadəyə verilib. Həmçinin fondun 81 10 çağrı mərkəzi fəaliyyət göstərir.